علي فصاحة علي بلاغة علي كرامة مولا. Namazda məkruh olan şeylər. Namazda üzü azacıq sağa və ya sola döndərmək, gözləri yummaq, yaxud sağa sola döndərmək, saqqal və əllərlə oynamaq, barmaqları bir-birinə keçirtmək, ağzın suyunu yerə atmaq, Qur'anın, kitabın, üzüyün yazılarına baxmaq, həmçin həmd və surəni oxuyan və zikirləri deyən vaxtda başqasının sözünü eşitmək üçün səsi alçatmaq məkruhdur. Ümumiyyətlə, Allah dərgahında xuzu və xuşunu aradan aparan hər hansı bir işlə məşğul olmaq məkruhdur. İnsanın yuxusu gəldiyi, habelə bövl və qayitin qarşısını aldığı vaxt namaz qılması məkruhdur. Həmçin ayağı sıxan dar corab geymək də məkruhdur. Bundan başqa sair məkruhatlar da vardır ki, müfəssəl fiqhi kitablarda qeyd olunmuşdur.